Nəqşəcə Han Holdinga məxsus olan bir sıra obyektlərin və demək olar ki, bütün ticaret obyektlərinin artıq bağlanacağı elan olub, boşaldılması gündəmə gəlir və bununla bağlı orada olan malların dəyər dəyməzinə satılması xəbəri yayılıb. Bununla əlaqədar olaraq bir çox obyektlərdə sıxlıq müşahidə olunur və biz də bunu müşahidə eləmək üçün elə birbaşa dükanların özünə daxil olacağıq və gördüyünüz sıxlığı da indi sizə təqdim eləyəcəyik. Keçirik dükana, buyurun, üzr istəyirəm. Siz alışveriş. Həmişə olur bu alışveriş, yoxsa bugün elan eləyiblər? Yeni ilə yaxın kampaniyalar adətən olur. Bizə dedilər dükanlar bağlanır, belə bir xəbər var? Məlumatım yoxdur. Yəni necə olacaq? Yəqin ki elə olacaq deyirəm. Yəni sizə də elə eşitmisiniz xəbəri, yoxsa necə? Təqribi olan belə deyək, daha dəyişikliklərə görə elə düşünürük. Həm də indirimlər daha fərqli deyəsən. Bəli, bəli, elədir. Salam, hər vaxtınız xeyirli olsun. Siz də bu son dükanlar bağlanır, indirimlər var, onu eşidir. Bağlanmağını bilmirik, bağlanmama. Dedilər ki, burada indirim var, onu görəcəlmişik. Amma nəsə belə hiss edilən bir neçə dükanda belə sürətli indirimlər göstərilir. Olab, xabarımız yoxdur. Elə buranı eşitdik ki, burada belə indirim var, dükanda onu görəcəldik. Nə zaman eşitmişsiniz? Buradan keçirdik, elə baxdı, dedik ki, burada bir dükanda indirim var. Hə, onu görəcəldik. Oldu, xeyirli olsun, sağ olun. İndirimlər eşidib gəlmişsiniz, yoxsa deyilər dükanlar bağlanır məsələn? Yox, eşidib gəlmişəm. Dedim, hansı xəbər eşidib? Xəbər ümumiyyətlə, deyə bilə indirimdə burada gəlmişəm. Nə zaman eşitmişsiniz? Bir saat olur. Yəni son saatlarda eşitdiniz? Bəli, bəli, bəli. Uğurlar. Nə zaman eşitmişsiniz ki, indirim var və gəlmişsiniz alış-verişə? Bu gün eşitmişik. Bu gün də gəlmişik, bax. Bir neçə dükanda deyiblər, yoxsa sırf burada? Yox, sadəcə burada, keçmişdə burada uşaqları gəzdirirdi. Eşitdi ki, burada indirim vardı. Onun üçün gəldik mağazaya baxaq, qiymətlərə baxaq, şöyle yığın qiymətlərə. Mağazanın bağlanmağını eşitməmişsiniz? Yox, valla, o qədər heç məlumatım yoxdur. Təşəkkür edirəm, sağ olun.